Salam əziz dostlar. Bu gün sizə zəka haqqında maratonumuzun ikinci gününü çəkəcəyik. Videomuza keçməmişdən öncə özüm haqqında məlumat verim. Mən Üfüq Psixoloji Evin rəhbəriyəm. Sən də mənim Zoom-da çıxış eləmək istəyirsənsə, təlimçi kimi, Üfüq Psixoloji Evin Zoom-da çıxış eləmək istəsəmsə, təlimçi kimi 0517771937 nömrəsindən ola bilərsiz. Elə isə keçək videomuza. Zəkanın neqativ enerjisini nəzətəmizdə məri. Bəzən bir şeyləri xatırlayırsan zəkəndə, neqativ enerjilər ortaya çıxır və onu qoymur xatırlava. Həmin neqativ enerjiləri çıxardıb atsan və canında bir çox şeyləri xartırlayasan. Bəzən zəkəndə bir işi planlayırsan, amma neqativ enerjilərin nəticəsində planlaya bilmirsən. Həmin neqativ enerjiləri çıxardıb zəkəndən atsan, düzgün planlama eləyə biləcəksən. Bəzən deyirsən ki, zəkəndə bir hədəf qoyursan, hədəfə çatmalısan. Amma bəzilər deyir ki, sən hədəfə çata bilmərsən və həmin bəzi insanların sözünü çıxardıb atsan və o hədəfi özün bəyyənləşəsən və o hədəfi özün yaşaşsın və o hədəfi özün bəyyənləşirsənsə özün yaşaşsın. O zaman neqativ enerjiləri çıxardıb atsan, əsl hədəfə çatacaqsan. Bəzən deyirsən ki, artıq heç bir şeyi bacara bilmərəm. Zəkəndə bir uğura getmək istəyirsən amma deyirsən ki mən heç vaq o uğuru bacara bilmərəm və zəkandan heç bir şey e, bacara bilməmək sözünü çıxarıb atsan və əsl zəkanlı uğura gedib çatasan o zaman beynindən neqativ enerjini çıxarıb pozitiv enerjini yüklə bütün xəyallarını bütün istəklərini çatatsan beynindən neqativ enerjini çıxar pozitiv enerjini yüklə bütün xəyallarını və istəklərini çatatsan o zaman aşkla qalacaq Sevgili qal, tutquyla qal. Məni belə izlədiyinə görə sənə təşəkkür edirəm. Aşkla qal, sevgi ilə qal. Məni YouTube-da izlədiyinə görə sənə təşəkkür edirəm. Mənə abunə olub məni izlədiyinə görə sənə təşəkkür edirəm. Mənə like gələdiyin üçün sənə təşəkkür edirəm. O zaman aşkı, sevgi ilə, tutquyla qal. Marafonumuzun 2-ci günümdür. Mənnə əlaqə saxlamaq üçün 051 777 1937 nömrəsinə alacaq